Quba rayonunun Alpan kəndində vətən müharibəsində şəhid olan Murtuzov Mehdi Muxtaroğlunun xatirəsinə blok kompleksi inşa edilib. Şəhidin doğulu boya başa çatdığı evin qarşısında tikilən abidənin bugün açılışı oldu. Açılış mərasimində rayon icra hakimiyyətinin nümayəndələri, kənd sakinləri və şəhid valideynləri iştirak etdi. Çıxış edənlər 44 günlük vətən müharibəsində ordumuzun qazandığı tarixi qələbədən söz açdılar. Qeyd edildi ki, Müzəffər Ali Başkomandanın rəhbərliyi ilə qəhrəman hərbiçilərimiz qanı, canı bahasına torpaqlarımızı azad etdi. Bu amal uğrunda şəhid olan qəhrəmanlar hər zaman xalqımızın qəlbində yaşayacaq. Mərasimdə məktəblilər şəhidlərimizə həsr edilən şeirlər səsləndirdi. Sonda mərasim iştirakçıları tərəfindən abidə önünə tərgüllər düzüldü. Qeyd edək ki, 24 yaşlı Mehdi Murtuzov vətən müharibəsi başlayan zaman müddətdən artıq hərbi qulluqçu kimi xidmətdə olub. İlk gündən savaşa qatılan gənc qəhrəman Murovdağ zirvəsinin azad olunması uğrunda gedən qızğın döyüşdə snayper gülləsinə tuş gələrək şəhadətə yüksəlib. Bu şəhid bulağın mən bütün şəhidlərə itibar eləmişəm. Bütün şəhidlərin adına da bu savab bir işdir. Bir də ki, mənim oğlum həqiqətən vətən uğrunda qəhrəmancasına vuruşmuş, qəhrəman döyüş yoldaşları onun söhbətini eləyirlər, qəhrəmancasına vuruşub və şəhidlik zirvəsinə qalxıb. Mən də öz içimdən gələn, yəni ki, ümumi şəhidlərin ruhlarını şad eləmək üçün, nəsə savab bir iş görmək üçün qərara gəldim ki, bu bulağı ərsəyə gətirim. Mərasimdə qeyd edildi ki, şəhidlərin əziz xatirəsinə ucaldılan abidə həm də gənc nəslin vətənpərvər ruhda böyüməsində müstəsna rola malikdir. Belə bulaqların tikilməsi, şəhidlərimizə olan hörmət, məhəbbət, şəhidlərimizə qoyulan qiymət, şagirdlərimizin, ümumiyyətlə gənclərin vətənpərvərlik ruhunda tərbiyə olunmasında mühüm əhəmiyyətə malikdir. Eyni zamanda da orduya gedən gənclərə də, orduya vətənə xidmətə gedən gənclərdə də vətənpərvərlik ruhunun daha da yüksək olmasına mühüm təsir göstərir, mühüm əhəmiyyət kəsb edir. Canını vətənə fəda edən qəhrəmanla bugün təkcə yaxınları deyil, onu tanıyan hər kəs qürur duyur. Mehdi şəhid olmayıb, evdən getməyib, eldən gedib. Fəxr eləyirik biz Mehdi ilə, həqiqətən fəxr olunmalı. Qeyd edək ki, 44 günlük zəfər yürüşümüzdə göstərdiyi şücayətinə görə Mehdi Murtuzov vətən uğrunda, igidliyə görə və Kəlbəzərin azad olunmasına görə medalları ilə təltif edilib.